Elnar Xəlilovun ailəsi dağıldı. Ayrılmışıq. Mən uşağı birlə yaxınlıq görmürəm. Onların ayrılığına səbəb nə oldu? Bu qədər bağışlamaq olmur. Nazilə Səfərlini kim şantaj edir? Xuraman Şuşalının ailəsində nələr yaşanır? Çox çətinliklə mən ailəmi qoruyub saxlamışam. Tünzalə Əliyeva nəyi etiraf etdi? Bəlkə də bu mənim səhvim idi. Əlimir Əliyevlə Elnar Xəlilov arasında qalmaqal yaşandı. Qırtırlama la! Mənim mahlarımı xaricdə oxuyurlar. Kim sayısın? Otur yerində sakin. Ayıb da ya! Sizə Elmətinizə oxuyan deyil! Pazar günü saat 17:50-də.